Salam hörmətli tamaşaçılar. Bugün sizə növbəti uğurlu nəticəmizi təqdim etmək istəyirəm. Bizim pasiyentimiz Zərvəşən xanım ayaqlarında olan ağrılar, dizlərində olan ağrılar hərəkət məhdudluğu ilə müraciət etmişdi. Onda diz artrozu diaqnozu təyin olundu və osteopatiya, proloterapiya və reabilitasiya ilə diz ağrılarından azad olundu. İndi isə öz təəssüratlarını bölüşmək üçün xahiş edəcək ki, Zərvəşən xanım bizə desin necə ağrılarla gəlmişdi, indi necədir? Mənim dizlərim çox ağrıyırdı. Nə əyilə bilirdim, nə düzələ bilirdim, nə yeriyə bilirdim. Çox vəziyyətim pis idi. Gəldim doktorun yanına, həkimin yanına. Çox mənə gözəl müalicə elədi. Düzgün müalicə elədi. İndi şükür Allah'a çox yaxşıyam. Çox sağ olsun doktor. Allah can sağlığı versin. Allah hər işlərin xeyri eləsin. Bütün xəstələrinə şəfa versin. Allah sizə də can sağlığı versin. Sağ olun, var olun. Allah bütün yaxşı həkimlərimizə can sağlığı versin. Ömürlərinə bərəkət versin. Elmlərinə bərəkət versin inşallah. Sağ olun, var olun.